Auzu billahi minashaitanir racim. Bismillahirrahmanirrahim. İnsan əgər istəyirsə düzgün yolda olsun, nur ani, ruhu mali olsun, ilahi evliyaların yolunu tutsun. Birinci növbədə boynumda olan vəzifə budur ki, öz vəzifəsini düzgün təmin etsin. Bu olduqca mühim bir məsələdir. İnsan əgər eliyə bilsə öz vəzifəsini düzgün təyin edər. Heç şübhəsiz nuranlı bir ruha malik olub Allah'a doğru gedəcək, Allah'a bağlanacaq. Və ilahi elçilərin, Allah Taala'nın qoyduğu qayda-qanunlar da buna xidmət edir ki biz insanlar yolumuzu düzgün və ayğanlıq vəzifələrimizə düzgün əməl edək. Allah məcbur təəssüflər olsun. Tarix boyu insanlar vəzifələrini düzgün təyin etmədiklərinə görə yollarına azıblar. Ümumilikdə biz insan daxilini analiz etdikdə, hətta namaz görmürəm, hətta Allah'a inanmıyan şəxslərin belə daxilində gözəl xüsusiyyətləri görə bilərik. Məsələn, məsələn biz Cəmiyyətdə bəzi insanlar kördür. Nə namaz qılır, nə oruç tutur, nə İslamın qadiqanə əməli, amma gözəl xüsusiyyətləri var. Bax, onlar insani xüsusiyyətlər. Yəni bu ölməməli. İnsani dəyərlər əgər daxilində ölürsə, fərq eləmir kafir olsun, ya zahiri müsəlman olsun. O bədəbəx bir yoldadır. Və tarix boyu ki, o inanancılar, islançılar olub dırnağı arası deyək və ya xod əvvəl hətta ondan sonradan yolun azı həmin o daxili xüsusiyyətlərə əhəmiyyət vermədiyinə görə, özünü qorumadığına görə uçurma doğru gedib. Yəni insanın daxilində olan insanın xüsusiyyətlər, şücaət, xəvətlilik, mərhəmət, insanlara yardımçı bu nəlindən tutmaq, bu insani xüsusiyyətlər İnsan birinci növbədə əgər istəyirsə, islah olsun, heç şübhəsiz birinci növbədə bu xüsusiyyətlərini çiçəyləndirməlidir. Və bu çiçəylənsə və islama doğru getsə, qayda-qanunlarına əməl etsə, nurani bir ruha malik olacaq və həm özü həm özü həm də cəmiyyəti nurana eləyəcək. Mən istəyirəm tarixdə bir hadisə baş verir və Bu danışdıqlarıma sübut olaraq bu məsələni qeyd edən İmam Sadiq əleyhissalam əraboiddən naql elir, deyir peyğəmbər zamanında bir hadisə baş verdi. Çox önəmli bir hadisə idi. Dövlüşdən əsirləri, kafir əsirləri gətirdilər İslam peyğəmbərinin huzuruna. İslam peyğəmbəri hamısının qətlininə fərman verdi. Dedi bunlar öldürülməlidir. Görün təsəvvür edin. Aləmlərə rəhmətdir. O mərhəmətli peyğəmbər görün onlar nə işlər, nə törətmişdilərindənə fəsaddlar, nə iləmişləri peyğəmbər onların ölümlərinə, qətillərinə hökm verdi. Amma bir şəxs istisna idi. Dedi bunların hamısını öldürün, bu adam kafirlərinsinin bir nəfəri saxlayın. Dedi bu istisnadır. Təəccübə gəldi kafir. Dedogam mənimlə bunların heç bir fərqi yoxdur. Biz eyni döyüşdə, eyni cəfəddə müsəlmanlara qarşı vuruşmuşuq. Eyni günaha batmışıq. Niyə axı peyğəmbərlə dey bu qədər insan getdi cəhnnəmə görə öldürdüz bunlar məmsin, məni saxladınız? Təəccübə gəlib. İslam peyğəmbərlə buyurur: Mənli də deyir. Həzrət Cəbrayil Allahın rəhmələyi gəlmişdir. Rəhmələyə gəldi dedi bu istisna. Hamısının ömrü bundan buyur hübə gəldi. Dedi, niyə görə mən axı sağ qaldım? Ax Allah Taala niyə qorudu? Mən ki Allah'a inanmıram, sizin Rəbbinizə inanmıram. Sizə inanmıram, sizin gətirdiyiniz əqidəyə inanmıram. Bizlə sizin döyüşünüzdə belə bunun üstünlüyü nədir ki, biz kafirik. Siz deyirsiz Allah var, biz deyirik Allah yoxdur. Ax Allah məni niyə xilas elədi? İslam peyğəmbəri buyurdu, bizə Allah Taala səndə bir neçə xüsusiyyət var. Ona görə səni bəyənir. Səni xilas edir. Kafir olsun belə, bu xüsusiyyətlər səndə olduğuna görə sən necat tapdın. Qəsam görürsüz? Bir adam kafirdir, gəlib İslamçılara qarşı vurışmağa, Allah dinlə vurur. Ağarəsulullahla cəbhəyə gəlib, Allah təala görə nə qədər ərhamər-rəhimdir, onların içindən belə kafirlərin içindən belə dəyərlisini çıxartdı. Həmin qaidiruq adlar ki, məqələbə ki, insanın Öz daxilində olan insana dəyərlərə əhəmiyyət vermək olduqca önəmlidir. Yəni buna lazımdır o, din gəlsin, İslam gəlsin. İnsanı xüsusiyyətlər riyaya qolunmamalıdır. İndisan peyğəmbər danışır ki, bu kişidə nə xüsusiyyətlər? Camal təəccüblə baxır, həmin o şəxsə də təəccüblə baxır. Onun üçün yeni bir həyat açılır. Onun gözləmədiyi bir şeydir bu. Çünki indi ona elə xüsusiyyətlər deyəcəklər. Onu yalnız ətrafı bilirdi. Onu özü bilir bu xüsiyyətli adamdır. Qeybdən bir xəbərlə gələcək. Bu kafir də özü narahatdı, təəccüb içindədir. Peyğəmbərimiz buyurdu: "Birinci gözəl xüsusiyyət səndə var. Allah sənə icazə verir. Əl-xeyratuş-şadida alə hərəmik." Diyirəm, çox qeyrətli adamsan, öz ailəyə qarşı, namusuna qarşı. Ənə yəni, qeyrətli adamsa. Bunun da din, dindarı, kafiri yoxdur ki. Bir adamçı namusunu qormalıdır, kişi vəs deyilsə bunu. Dəsən De, çox qeyrətli adamsan. Sənin o qeyrətün çox möhtəmdir öz ailəvə qarşı. Təəssüf edirəm ki, bu ölkələrim cəmiyyətimizdə icazə verirlər xanımları, qızları, gəlinləri otururlar, pozğun-pozğun şeylərə baxırlar, teleseralların qabağında, çılpaq kişilərə baxırlar. Bunu Allah bəyənmir. O namaz qılan ki bu işi görür, Allah onun gözü kəzdirir, Allah dəyər verir o xüsiyyətinə görə. İndi gör bir namaz qılan bu işləri görə bir müsəlman bu işləri görə və Allah bəyənəcəyini bəyənməz. Yəni qeyrəti qorumaq, namusu qorumaq çox önəmli məsələdir. Və özləri ki elə-belə yox şiddətli öz namusuna, öz həreminə, Əhli Beytinə, ailəsinə qarşı çox qeyrətlidir. Kafirdir amma kin. Birinci xüsusiyyət budur. Bunun haqqında geniş mövzu ha, söhbət edə bilərik. Qeyrətin mövzusu genişdir, hədislərdə, ayələrdə istinad edilir, amma mövzumuzdan istəmirik kənara çıxıb ikinci xüsusiyyəti bəyan edirik. Və səxə. Ki e, bu kişi səxarətli kişidir. Bu kafir, təzəvvür edən kafir baxır, deyirsən, alimə qarşı çox qeyrətlisən. Namussun. Gözündə Gör, var. Görün belə bir adamdır. Üçüncü xüsusiyyət də bu səxarətli kişi. Gün Allah Taala bir kafirdə, alçıqdır. Yardım eliyib görən Allah bəyəndiyi xüsusiyyətdir. Bu da hamımıza aidət var. Xüsusilə islamçılar Allaha inamı olan, Allaha bağlı olan adamın səhabəti olub xoğulmalı. Səhabət bəzən düzgün yerə israf olunur pulla bəzən. Bəzən görürsən ki, ailələr var, ehtiyacı var, xüsusilə inanclı təbəqənin ki, zindanda olan hicab məhbusları xüsusilə hicab məhbusları cəbhədə haqq uğrunda mübarizə aparıbla tutulubla. Oradan onun ailəsinə kömək eləmir, burdan əhsaq süfrəsi açır. Dinə səxavət. Və ya da gözü böyük işlər qurulmalıdır. Dir yox mən süfrə açacam. 10.000 manatı verəndən mən səxavətdən bu süfrə açılmalıdır. Dir bəzi işlər varsa 10.000-i versən, ölenlər və qiyamətə qədər rəhmət oxunacaq. Dir yox mən bura verməyəm. Bəzən səxavətin özündə də israf tərifdən olur. Düzgün mürgəsi pulu elə yerə xəşə səhavətini elə yerdə qoy fayda verə bilsin. O tarixdə varaq görə Qəmbər qaçıb. Həzət Ələvi Xanın qulamı. "Qəmbər hara qaçırsan?" deyir, "Ağa Əlinin səhavəti cuşa gəlib, qorxuram məni də hesab eləyə." Qaçmışam o. Yəni bizim imamlarımız başda İslam peyğəmbər olmaqdır. Təsəvvür edin. Bunlarda səxavət kamil olur. O İslam peyğəmbəri cə ehli beyti 3 gün oruç tutullar. İftarə yaxınlaşanda ehsan ilə bu səxavətin kamil nümunəsidir. Bunlar isarə ilə fədaçılıq göstərirlər. Səxavət önəmli bir xüsusiyyətdir. Allah Taala səxavətdə adamə dəyər verir. Gözü kafir səxavətlidir. Bu xüsusiyyətindən xoşunuza Allah da kəfirdir. Mənə bəndə deyil asidir. Məndən qaça Mənə inanmır, yaratmışam onu. Ruzi verirəm. Mənim nemətlərimdən istifadə eləyir, amma məni inkar eləyir. Amma onda o xüsusiyyət olduğuna görə mən onu sevirəm. Mən onu bəyənirəm, hətta kafir olsa belə. İndi görüm bir adam Hüseynçi ola. Bir adam Allah'a yaxın ola, həm də səxavatlı olsun. Əli açıq ola. Nə üçün deyirəm hər şeyin bir yeri, orta həddə. Hər şeyin öz qaydası var, hər şeyin öz norması var. Lab möhkəm də bağlamaq, nə möhkəm at əl açmaq olmaz. Orta hədd gözlənilməlidir. Görə biz bunları edə bilərik. Bu qədər cəmiyyətimizdə ki, ciddi problemlər var, ehtiyacı insanlar xüsusilə. Hədislərdə var, İmam zamanı ağa buyurur, "Axirə zamanda din yetim olar, yetim." Yetmə nəvazilik göstərməzsən. Həbslərdə yoxdur yetmə nəvazilik göstərmə, nə qədər savabı var. Böyük savabı var. Axı bizim dinimizə nə yardım olunur? Axı bu din Görürsünüz, bir adam evinin villasını tişdirir, amma gözən qonşusunun məscid təmirə ehtiyacıdır. Bax, bu necə Allah sevgisi oldu. Allahı necə məhəbbət oldu. Öz eviü əsas tutdun, Allah evin təmir elətdirmədin. Yəni, amma bu çox önəmli bir məsələdir. Hər bir insan özün yoxlasın. Səhavətdə də, qeyrətdə də Allah də hər bir düz xüsusiyyətlər. Və husnul xun. 3-cü xüsusiyyəti bu kafirin gözəl əxlaqsa. Ədəbi davranışı insanlarla rəftarın olsun kafirdir. 23 il ərzində Ərəbistan yarımadasında Ərəbləri o batanlıqdan çıxardan ən başıcı amil İslam peyğəmbərin hüsnu-xülquydur və əxlaqıdır. İnnekəllə xülqun əzim. Allah peyğəmbərimizi təriflə Quranda desəm böyük əxlaq sahibi. Sən əxlaqınla bunları əriddin. Sən əxlaqınla islaha apardın sənin gözəl əxlaqın idi. Aşə bir şəxs bir kafirdə bu xüsusiyyətlər olsa belə gözəl axnaqsa be Allah dəhər verir. Mən Allah Taala hüsni hulqa, gözəl əxlaqı xüsusiyyətlərə, əxlaqi davranışlara böyük əhəmiyyət verir. Və hədislər də bunu göstərir. Hətta görürsüz kafir olsa belə və sid qullisan bu çi düz danışandır. Nə olsun Bəzən kafir. Bəzən görürsüz kafir düz danışır, müsəlman Namaz qılan yalan danışır. Yalanı adət elədir. Yalan çox təhlükəli bir şeydir. Hədisdə var, namaz qılan bir müsəlman xərab seçə bilər, zina edə bilər, başqa günahlar törədə bilər. Amma yalan danışa bilməz. Yalançı olmamalıdır. Əgər bir namaz qılan yalançısıdsa, deməli İmam Hüseyn əleyhissəlamdan ki, vuruşdular qarşı cəbhə namaz onların zəhkəsindəndir. Həqiqi cəbhədəndir. Həqiqi namazdanlardan deyil. Bir adam gözü yalanı adət eləyir. Ola bilər kimlər isə sərtən yalan danışa bilər. İndi ağzından çıxdı yalan tövbə edir. Buna deməzlər yalancı. Yalancı biz hükmə deyirlər. Çox yalan danışan adam. Artıq yalanı adət eləyib. Kimə gəldi aldatıb. Yalan onun üçün rahatdır danışmaq. Bu cə münasibliyin xüsusiyyətidir bu. Çox mənfi bir şeydir. Amma düz danışmaq. Düz demək. Biz Əbu Zəhr tarixi O düz danışanlar səhifəsini fəth edib. Peyğəmbərin gülən düz danışan nədir? Əbū Zərran düz danışan deyirmiş. Gördünüz də tərifini. Biz Əbū Zərri 1400 il keçik yad edirik. Nəyinə görə? Düzgünününə. Düz söz dediyinə görə, haqq sözü dediyinə görə. Kəfərin də xüsusiyyətindən biri də dördüncü xüsusiyyət nə idi? Düz danışan, yalan danışan adam öldü. Allah dəyə vir bu səfərə. Və ən əsası, məbhum bizim cəmiyyətə lazım olan Allahın dəyər verdiyi xüsusiyyət. Sonuncu bu xüsusiyyət ki, bu kəfirin o dəyərlərin təkmilləşdirildə Allah rəziyyəti var, bəyənir də onu, xilas elədi, o da şücaətdir. Allah şücaətli kişiləri sevər. Şücaətli adamları sevər. Bir bu kişi şücaətli ki, qoxmaz, hünərli şükür. Bilirsiniz də ki, insanlar ki, bax biz bu analiz elədiy ha, dedi insanların xüsusiyyətləri var ki, insan dəyərləri onun üstündə işlənməlidir. Hətta bir adam görsə kafirdir, Allahdan, dindən uzaqdır, amma daxilində böyük dəyərlər yığılıb. Bu bizində bənzəyir. Bu bənzir işıqlandırmaya. Adam var. Onun şıqlandırması lampa kədər. Onu yandırsan çox kiçik bir yeri işıqlandıracaq. Adam var, düzlü bir lampa. Onu yandırsan, otaq işıqlanacaq. Adamlar proyektdir şimdilik. Amma qalıb. Bax bu gün əbədi bu insanla bu kafir ki, bu dəyərləndirilir. Yəni onun nəyinin önə verir? Yəni bunda işıqlandırma gücü var. Yəni bunun işığı təkcə lambışka kimi deyil. Kiçik bir yer işıqlandırmır. Bunun daxilində olan dəyərlər elə bir böyük bir lüstr. Böyük bir işıqlandırdı bir yerdir amma yanmir. Təzəffür edən adamda burada böyük bir nurlu amma yanmir. Nə faydası? Fayda ondadır ki, o mərdanlar ki var, o insanı xüsusiyyətlərinə dəyər verən insanlar, əgər eləy bildilər, Allahın dininə qoşulurlar, Allaha bağlandılar, onlara şur yanacaq. Yandı, nə qədər mərd insandır, nə qədər gözəl xüsusiyyətləri var, onla həm özünü işıqlandıracaq, həm də cəmiyyəti. Əbu Zer Rəqfarı kim idi? Onların qəbiləsi nə qəbilə yolca sənlər qəbiləsidir. Amma məhdlilikləri var, şişilikləri var, mərdan adamlar idi. Əbu Zər qəffarınin o qədər böyük idi oşığlandırması. O, o qələcəyə məhədlilik idi. Elə ki qoşuldu Ağə Rəsulullahə. Elə ki vəsl elədi özün İslam'a. Elə ki möhkəm dayandı. Sunə qədər and olsun Allah'a Əbu Zərin o işığı indi də şığlandırır haddi. Əbu Zər nuraniyyəti Ondan bu gün hamımız istifadə edirik. O bu gün bizim dilimizin əzbəridir. Haqq sözü gələndə, zülmə etiraz gələndə Əbduzərri misal çıxır ki, Peyğəmbər səhabəsinin onun görünüş ışq dairəsi, o enerji vermə dairəsi nə böyüləndə olub özün məsələləri İslam'a şığmandırdı. Mən indi fürsət tapıb üzümü tuturam cəmiyyətimizdə olan o mərd olanlara, mərd insanlara. Amma Allah dinində döyünür ibadətdə döyünür. Mən xahiş edirəm onlardan o mərdliklərin gəlsinlər İslamə, dinə, namaza mərdanələsinlər. O işıqlarını yandırsınlar, həm özlərinə nuran olsunlar, həm də cəmiyyətin nuru olsunlar. Bu çox önəmli bir xüsusiyyətdir. Yəni insanın daxili dəyərlərinə Allah önəm verir. Onun zahirinə yox, görünsüz bir kafiri öz daxili dəyərlərinə görə Allah təala xilasdır. Təsəvvür edin, bu xüsusiyyətlər deyilir, kafir mat mətəl qalıb ki, nələr deyib hamısı bunda var. Təsəvvür edin, bir adam Allahdan uzaq olanda, hurumlu ölmüş bir adam olanda, ruhu acıdır. Allahdan uzaq düşmüşdü, indi Allahı tapır. Özdə kimin yanında ağrəsən ah, Allahın yanında. Xoş haldır. Təəccübə gəldi, şahadət etdi, dedi mən bu dini qəbiləndim. Bunun belə Allahı varsa Bu dəyərlərə önəm verirsə, mən bu Allahı qəbul edirəm. Nə oldu? Çün nə qədər o dediyim var idi, o işıq, enerjisiçi var idi. Görün necə ixlasla gəldi dinə, Allaha bağlandı, peyğəmbər məhzəbində, huzurunda da şahadət etdi. Xoşdur. Baxın bu önəmli məsələlərdir bizim aktual olan mövzularımızdır. Bu günlərin cəmiyyətə Bu söhbətlər olmalıdır. Mərd insanlarımız dinə doğru gəlməli. Vallahi mərdlərə sözmü deyirəm. Əgər gəlməsəzs, qiyamət günündə Allah'a cavab verəcəksiniz. Birüsüz niyə? Sizin yerinizə namərdlər gəlib o yeri doldursa, İmam Hüseyn kimlərin gəlib başını kəzsəcəyini? Zülmün qarşısında dayananları qarşı təsqiq olacaq. Amma mərdlər gəlsə O yerləri mərd insanlar doldursa, İslam cəbhələrin mərdanə insanlar gəlib doldursa, İslam qələbə salacaq. Bun hamımız məsuliyyət daşıyırıq. Allah! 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 Allah söhbət məddən düşdü. Mərdanə insandan düşdüm. Mən istəyirəm bir şəxsin haqqında söhbət edim, bəs sözümə eçinmişdir. O kimdir? O peyğəmbərlərdən. Quranda adı gəlir, deyirlər özdə şahadatı da İmam Hüseyn kimi. Kimdir o? Həzrət Yahya. Həzrət Yahya böyük şəxs idi. O Quran xəlbində Allah onu tərif edir. Allahın elçisidir. Mən istəyirəm Həzrət Yahyanın fəaliyyətindən və şahadatindən danışım. O mərd insanın, mərdana insanın Allah yolunda ilahi elçi olmasına baxmayaraq müqavimətindən O bizim üçün bu bir günlərin birinin münət. Hz. Yahya'dan ümumuna gətirmək lazımdır. İbrət gətirmək lazımdır. Hz. Yahya necə oldu şəhid oldu? Fələstinin o vaxtı şahı Hz. Yahya'nın zamanında. Öz qardaşı qızına aşiq olur. Qız gözəlin biri qızı idi. Elə belə əmsid də bunu. Qızla evlənmək istirir. Söhbət gəldi sad Hz. Yahya. Yahya da adlandı. Dedi Tövratın ayələrinə zidddir bu. Allahın qanunlarına ziddir bu. Şəxsən bu məsələdə ayağa qalxacağam mən. Bu Tauratın ayələrinə ziddir, bu Allahın qanunlarına ziddir. Əni qardaş öz qardaşının qızı ilə evlənə. Bu axı şəriətə ziddir, insanlığa ziddir, mantiqə ziddir. Hazreti Yahya baxdı ayağa. Başlan təbliğata. Dedi mən bu məsələyə görə qiyam eləyəcəm. Hansı məsələdir? Şah öz qardaş qızını alır. Necə bizim cəmiyyətimiz necədir? Tap bir-birilərində bilmirəm nə işlər görürlər bunlar. Birinin arvadı üzürsəm hansılarla gəzir, nə edir. Sırpaq vəziyyətdə, pozğun vəziyyətində özlərini göstərirlər. Həzzət Yahya olsa nə deyərdi bunlara? Hələ Həzzət Yahya evlənirdi qardaş öz qardaşının qızı ilə. Bunlar görün nə qədər pozğunluq elədilən cəmiyyətdə. Özləri qalsın, özlərinin də cəmiyyətin nümunəvi bir qadını kimi təqdim edirlər. Nümunəvi bir kişilər. Pəhzət yeyyə olsaydın da digər şərəfsizlər, pozğunlar cəmiyyətə belə təhəffə verirsiniz? Azərbaycan xalqının mənim dəyərləri budur. Azərbaycan xanımı həmişə hicablı olub, tarix boyu hicablı olub, namuslu olub, qeyrətli olub. İndi kimlərsə istəyir Azərbaycan xanımını Sən proqvasiyadan nümayiş etdirsin, bu yol verilməzdir.